Azərbaycan Müdafiə Nazirliyinin Cənub sərhədlərinə yaxın ərazilərdə hərbi təlimlərə başlaması ilə bağlı yayılan xəbər Güney Azərbaycanlılar tərəfindən sevinclə qarşılanıb. Bu barədə Azad İran Telegram kanalı xəbər verir. Öz növbəsində Təbrizin Azərəncümən xəbər saytında Azərbaycan Müdafiə Nazirliyinin hərbi təlimlərinin keçirilməsi haqda məlumat yayılıb. Bu təlim xüsusi təyinatların komandanı General Leytenant Hikmət Mirzəyevin rəhbərliyi altında keçirilir. Hərbi hissələr kazarmadan çıxdıqdan sonra ölkənin cənub sərhədinə yaxın ərazilərə göndərilib deyə Təbriz saytı Azərbaycan Müdafiə Nazirliyinin məlumatını dərc edib. Xəbərin şərh bölməsində yüzlərlə Güney Azərbaycanlı, Azərbaycan və Fars dillərində şərh yazaraq bunu alqışlayıb. Azərbaycan ordusuna uğurlar diləyiblər. Güneyli sosial media istifadəçiləri Sepahın Araz sahilində keçirdiyi təlimlərə tutarlı cavabdır. Azərbaycan var olsun, istəməyən kör olsun. Azərbaycana canlar fəda, yaşasın Azərbaycan əsgəri və başqa bu kimi şərhlər yazıblar.